İslam dininin ən önəmli və fundamental məsələlərindən biri də ailə ilə bağlıdır. Dinimizə əsasən, ailədəki fərdlərin aramlıq mənbəyi məhz anadır. Lakin ananın öz psixoloji və mənəvi rahatlığı təmin olunmazsa, ailəni də aram etməkdən aciz qalacaq. Qadının ailə mühitində olan təhlükəsizliyi, zamanından maksimum yararlanaraq istedadlarını üzə çıxarması, öyrənmək, anlamaq və oxumaq üçün lazımi şəraitinin olması İslam dininin önəm verdiyi məsələlərdən hesab olunur. Bir tərəfdən, müsəlman xanımlar bu mühüm vəzifələrindən xəbərdar olmalı və kamil şəkildə icra etmək üçün əllərindən gələni etməlidirlər. Digər tərəfdən, həyat yoldaşları onların bu işin öhdəsindən layiqincə gəlmələri üçün lazım olan şəraiti qurmalı və bu sahədə onlara xüsusi yardım göstərməlidirlər. Əks halda, ailənin aramlığının pozulması qaçılmazdır. İmam Əli əleyhissaləm hədislərinin birində buyurur, qadın xidmətçi yox, bir güldür, elə isə onunla yumşaq davran və ona yaxşı həyat yoldaşı ol ki, həyatın da səfalı olsun. Bu hədisə əsasən İslam dininin nəzərində kişinin ailə daxili vəzifələrindən biri qadını bir gül mislində qorması və ona lazımi diqqəti ayırmasıdır. Belə baxış bucağı siyasi, ictimai, elmi və ya bu kimi sahələrə deyil, sırf ailə daxilinə aiddir. Gülün solmaması, təravətli qalması və insanı mənəvi rahatlıq bəxş etməsi üçün ona xüsusi diqqət ayırdığımız və qayğısına qaldığımız kimi, qadının da təravətli qalması və öz vəzifəsinə əməl edib ailəsinin mənəvi rahatlığını təmin edə bilməsi üçün həyat yoldaşı onu hər mənada qorumalı, aramlığı və maddi mənəvi inkişafı üçün şərait yaratmalıdır. Qadınlar da onlara yaradılan bu şəraitdən istifadə edərək öz vəzifələrini icra etməli və ailənin aramlığını təmin etmək üçün əllərindən gələni etməlidirlər.